Azərbaycan xalqına, Qarabağ Azərbaycan. Həftənin əsas hadisələrinə xəbərin statusunda işıq tutmağa çalışacağıq. Hər vaxtınız xeyir olsun. 3 il əvvəl vətən müharibəsi başa çatdığından dərhal sonra Azərbaycan işğaldan azad olmuş ərazilərində geniş miqyaslı bərpa quruculuq işlərinə başladı. Bu məqsədlə artıq Azərbaycan büdcəsindən 7 milyard dollar vəsait sərf edilib. Növbəti il ən azı 2 milyard 400 milyon ABŞ dollarının ayrılacağı nəzərdə tutulur. Bunu Prezident İlham Əliyev Türk Dövlətləri Təşkilatının Türk əsri çağırışı altında Astanada keçirilən 10-cu yubiley zirvə görüşündə deyib. Böyük qayıdış proqramının icrasından danışan Dövlət başçısı növbəti illərdə azad olunan ərazilərə qayıdacaq vətəndaşların sayını da açıqladı. 2023-cü il sentyabrın 19-unda işğaldan azad edilmiş torpaqlarımızda qanunsuz erməni silahlı birləşmələr tərəfindən qəsdən yerləşdirilmiş minaların partlaması 6 mülki şəxsin və polis əməkdaşının həyatına son qoydu. Prezident İlham Əliyev görüş iştirakçılarının diqqətinə çatdırdı ki, antiterror tədbirləri ilə Azərbaycan özünün suverenliyini və konstitusiya quruluşunu tam bərpa etdi. Bundan sonra Azərbaycan konstitusiya quruluşunun bərpası və qanunsuz hərbi birləşmələrin zərərsizləşdirilməsi məqsədilə lokal xarakterli antiterror tədbirləri həyata keçirdi. 23 saat ərzində bitən əməliyyat nəticəsində Azərbaycan özünün suverenliyini və konstitusiya quruluşunu tam bərpa etdi. Antiterror tədbirləri nəticəsində mülki insanlara və mülki infrastruktura heç bir ziyan dəymədi. Azərbaycan beynəlxalq humanitar hüquqa tam riayət etdi. Bölgəyə 2 dəfə səfər edən BMT missiyası bu faktları təsdiq etmişdir. Dövlət başçısı Böyük Qayıdış proqramının icrasından da danışdı. Artıq keçmiş məcburi köçkünlər bu torpaqların əsl sahibləri Laçın və Füzuli şəhərlərinə və 3 kəndə qayıdıb. 2026-cı ilin sonuna dək Qarabağa və Şərqi Zəngəzura 140 mindən artıq insanın geri dönməsi nəzərdə tutulur. Türk Dövlətləri Təşkilatı ölkələri arasında təhlükəsizliyi, müdafiə, müdafiə sənayesi kimi sahələrdə əməkdaşlığın daha da artırılmasını vurğulayan Prezident İlham Əliyev bildirdi ki, bugün dünyanın müxtəlif bölgələrində beynəlxalq hüquq normaları kobudcasına pozulur. Belə olan halda ilk növbədə ölkələrin müdafiə potensialı təhlükəsizliyin əsas zəmanətinə çevrilir. Hesab edirəm ki, üzv ölkələr arasında təhlükəsizlik, müdafiə, müdafiə sənayesi kimi sahələrdə əməkdaşlıq daha da artmalıdır. Münasibətlərimizin inkişafı kontekstində nəqliyyat və logistika sahələrinin mühüm yer tutduğunu deyən dövlət başçısı, Azərbaycanın Mərkəzi Asiya ölkələri ilə Türkiyə və Avropa bazarları arasında etibarlı tranzit ölkə kimi özünü təsdiqlədiyini bildirib. Azərbaycan Türk dövlətlərinin iqtisadiyyatına 20 milyard ABŞ dollarından çox sərmayə qoymuşdur. Bunun əsas hissəsi Türkiyəyə qoyulan sərmayədir. Birgə sərmayə fondlarının yaradılması prosesi başlamışdır. Azərbaycan-Özbəkistan İnvestisiya Fondu və Azərbaycan-Qırğızstan İnkişaf Fondu yaradıldı. 2022-ci ilin müvafiq dövrü ilə müqayisədə 2023-cü ilin yanvar-sentyabr aylarında Azərbaycanın Türk dövlətləri ilə ticarət dövriyyəsi 40% artmışdır. Ötən gün Xarici İşlər Naziri Ceyhun Bayramov Bakıda Almaniyalı həmkarı Annalena Baerbock ilə birgə briefing keçirdi. Azərbaycanlı nazirin çıxışındakı bəzi məqamlar formalaşmaqda olan Ermənistan təəssübkeşliyinin bəzi həqiqətlərinin qarşısını keçilməsinin ifşası baxımından əlamətdar oldu. Sie sind geboren in Şuşa, in Şuşi, und haben dann in Maçuni und in Tatar sowie erneut in Xankəndi und in Stepanakert gelebt. Xanım nazir öz çıxışı zamanı
ülkemizin suveren ərazilərinə aid olan şəhərlərinin coğrafi adları səsləndirən zaman Şuşa şəhəri və Xankəndi şəhərini, onları o cümlədən qondarma rejimin qanunsuz olaraq bizim ərazilərimizdə digər adlarını da paralel bu adlarla paralel çəkdi. Mən xanım nazirin diqqətinə çatdırmaq istərdim ki, bu yalnız bizim suverenliyimizin bir atributu olmaqla yanaşı, hansı ki təbii ki bizim üçün ən vacib bir məqamdır. Eyni zamanda biz beynəlxalq münasibətlər sistemindən danışarkən beynəlxalq hüquqa hörmət elementi hər zaman ən üst bizim amalımız olmalıdır. Ən azı diplomatlar arasında bu barədə danışarkən və mən qeyd etmək istərdim ki, Birləşmiş Millətlər Təşkilatının müvafiq qərarı var və Birləşmiş Millətlər Təşkilatının müvafiq qətnaməsinə əsasən hər suveren ölkə ərazisində olan coğrafi adlar həmin suveren dövlət tərəfindən Birləşmiş Millətlər Təşkilatının müvafiq komitəsinə təqdim edən adlar sayılır və onlar istifadə edilməlidir. Nazir xanım Berbokun Ermənistanda Qarabağdan miqrasiya etmiş şəxslərlə görüşünə qarşı hər hansı bir fikir səslənməmişdi. Yəni, təbii ki, biz bunu tamamilə normal və təbii hesab edirik və siz qeyd etdiniz ki, insanlarla görüşmək sizə əlavə məlumat verir, siz vəziyyəti daha yaxşı başa düşürsünüz. Yəni, yanaşma ondan ibarət idi ki, miqyası Azərbaycanda olan qaçqınların və məcburi köçkünlərin Ermənistan ərazisində olan miqrasiya etmiş şəxslərlə müqayisədə miqyası ən azı 10 dəfə daha artıqdır və sual ondan ibarətdir ki, xanım nazir vaxt tapıb həmin tamamilə fərqli, daha ağır vəziyyətdə öz doğma ata-baba torpaqlarından didərgin düşmüş insanlarla görüş keçirmə imkanı olsaydı, mən əminəm ki, həmin görüşdə də xanım nazir üçün xeyli maraqlı məlumatlar əldə etmək mümkün olardı. Ermənistan təəssübkeşliyindən danışmışkən, Fransa Afrikada dayaqlarının zəifləməsindən sonra Rusiyanın təsirlərini Cənubi Qafqazda azaltmağa çalışır. Nəzərə almaq lazımdır ki, Fransa da Rusiya kimi silah satışı həyata keçirilən ölkələrdən biridir və bu minvalla Rusiyanın silah monopoliyasını da bölgədə aradan qaldırmağa cəhd edir. Rusiya-Ukrayna müharibəsi fonunda Moskvanın fikrinin yayılmasından istifadə edən Macron, Orta Asiyaya səfər edərək güya postsovet məkanındakı ölkələrə onların Rusiyadan asılılığını azaltmaq üçün dəstək verdiyini nümayiş etdirməyə çalışır. Amma məsələ göründüyü kimi deyil. Məqsəd əslində Orta Asiyadan keçən yollara nəzarət ələ keçirməkdir. Orta Asiyadan gələn yollar hardan keçəcək? Yenə də Azərbaycandan və burada Azərbaycan əsas həlqə ölkələrdən biridir. Başqa bir aspekt Fransanın Orta Asiyada olan maraqları ilə bağlıdır. Afrikadan qovulan və faktik olaraq Nijer uranından əli tamamilə üzülən Fransa indi deməli, uran ehtiyatlarına görə dünyada birinci yeri tutan Qazaxıstana və beşinci yeri tutan Özbəkistana doğru can atmaqdadır. Burada qardaş Qazaxıstan və Özbəkistan xalqlarının iqtisadi maraqlarını da göz ardı etmək olmaz. Belə ki, burada ölkələrin də korporativ maraqları var. Bütün bunları dəyərləndirərkən yalnız geosiyasi maraqlar üzərindən məsələlərə yanaşmaq doğru olmaz. Cənubi Qafqazda özünün çirkin planlarını həyata keçirmək cəhdləri dalana dirənən Fransa, indi də bu məqsədləri üçün Kanadadan istifadə edir. Bundan sonraki periodda da hər nə qədər ki, Fransa və Kanada kimi güclər də başda olmaqla müəyyən qüvvələrin Ermənistan üzərində spekulyasiyaları mövcud olsa da, artıq Ermənistan elə bir vəziyyətə gətirilib ki, onun Azərbaycanla və Türkiyə ilə diplomatik əlaqələri yaratmaqdan, sərhəd xəttini açmaqdan başqa heç bir yolu qalmır. Elə həmin güclər də, hansı ki hərbi və mülki, hansı adla olursa olsun, bölgədə var olmağa çalışan qüvvələr də əlbəttə ki, bütün bunlardan narahatdılar. Əslində onların qənaətinə görə regionda yürütdüyü siyasətlərlə eyni zamanda Ermənistana bu proseslərdə aktiv şəkildə deməli cəlb etməklə ölkəmizə qarşı beynəlxalq miqyasda həyata keçirdikləri yalan və böhtan kampaniyaları ilə Azərbaycanı hansısa şərtlərlə razı sala bilərlər. Yəni təbii ki bu indiki halda mümkün olan bir məsələdir. Lakin rəsmi Bakı hesab edir ki, Azərbaycan özünün suverenliyi prinsipi BMT nizamnaması əsasında ərazi bütövlüyünü təmin etdiyi bölgədə təyin olunan marşrutlar üzrə nəqliyyat dəhlizləri qurula bilər. Ermənilərin mina terroru yenə də davam edir.
Geridə qoymaqda olduğumuz həftədə Tərtərdə 24 yaşlı gənc miniyə düşdü. Hadisə rayonunun Borsunlu kəndində qeydə alındı. 24 yaşlı Əli Ağalarov rayonunun Borsunlu kəndi ərazisində örüş yerinin yaxınlığında fərdi təsərrüfatına aid heyvanlarını axtararkən miniyə düşdü və onun sağ ayağının pəncə hissəsinin travmatik amputasiyası həyata keçirildi. Getmişdim, qoyunlar bitmişdi, onları gətirmək istəyərkən miniyə düşdü. Yəni, bilmirdim orada mina var, yoxsa yoxdur. Yəni, ya sel yumuşdu, nə yumuşsa gəlmiş, düşmüşdü ora. Getdim, bilmədim, düşdüm miniyə. Əvvəllər həmin ərazidən bir dəfə keçmişdim, orada heç nə olmamışdı. Yəqin ki, mənə başa düşürəm ki, sel yük gətirmişdi ona. Yeri gəlmişkən dünya şöhrətli 4 əsas səyahətçilər şəbəkəsindən biri olan Nomad Mania klubunun 26 ölkəni təmsil edən 50 nəfərə yaxın geniş heyəti də Qarabağ və Şərqi Zəngəzura səfəri zamanı minanın yaratdığı mənzərənin canlı şahidi oldu. İşğaldan azad olunmuş ərazilərdə mina problemi hələ də qalmaqdadır. Bu cinayətə beynəlxalq təşkilatlar reaksiya verməlidirlər. Çünki azad olunmuş ərazilərin böyük turizm potensialı var. Burada minalardan təmizlənmə sürətli getməlidir. Bu həm də azad edilmiş ərazilərə geri qayıdışı daha da sürətləndirəcək. Birinci Qarabağ müharibəsində ermənilərin törətdiyi kütləvi qırğınlar, soyqırım hərəkətləri 30 il ərzində hər kəsə bəlli idi. Lakin bu müddət ərzində əlini qolunu sallayaraq rahat ömür sürən cinayətkarlar anlamırdılar ki, bir gün həqiqət onların qapısını döyəcək. Həqiqət isə vaxtilə zülmə məruz qalan Azərbaycan xalqıdır. Xalqın nümayəndələri bir günlük antiterror tədbirlərində öz suverenliyini bərpa etdikdən sonra bu şəxslər də gizlənməyə siçan dəliyi axtarmağa çalışırdılar. Lakin əbəs yerə. Yavaş-yavaş gəlirlər, daha doğrusu gətirilirlər. Bəli, qanunsuz erməni silahlı birləşmələrinin Azərbaycan ərazilərində törətdikləri terrorçuluq və digər ağır cinayətlərlə bağlı araşdırmalar davam etdirilir. Geridə qoymaqda olduğumuz həftədə Dövlət Təhlükəsizlik Xidməti bununla bağlı daha bir məlumat yaydı. Sentyabr ayında keçirilmiş lokal antiterror tədbirləri nəticəsində qanunsuz silahlı birləşmələrə daxil olmaqla silahlanıb, mütəşəkkil dəstə halında milli ədavət və düşmənçilik niyyəti ilə terrorçuluq əməlləri törətməkdə şübhəli bilinən Madat Babayan Kəlbəcər rayonunun ərazisində tərk silah edilərək saxlanılıb. İstintaq zamanı təqsirləndirilən şəxs Madat Babayan ifadəsində digər xüsusatlarla yanaşı həmçinin bildirib ki, 1992-ci ilin fevral ayında Xocalı faciəsinin törədilməsində iştirakçı olub. 1992-ci il fevralın 24-də Xalstoy ləqəbli erməni polkovnik leytinantı Arkadi Şirinyanın rəhbərliyi altında Kəlbəcər rayonunun Çapar, Qozlu və Qozlu Körpü kəndlərinin sakinlərindən ibarət erməni silahlı birləşmələrinin tərkibində Kəlbəcərin Yayıcı, Heyvalı və Zəhli kəndlərindən gələn digər erməni silahlıları ilə Xocalı rayonunun Təzəbinə kəndində birləşib. Azərbaycanlı əhalini məhv etmək məqsədi ilə qabaqcadan qurulmuş plana uyğun olaraq fevralın 25-i gecə radələrində Xankəndi şəhərindən Xocalı şəhəri istiqamətində edilən hücum zamanı xilas olmaq üçün Əskəran rayonuna tərəf qaçmaq istəyən əksəriyyəti qadın, uşaq və qocalar olan 150 nəfərdən çox əliyalın şəxsdən ibarət mülki əhalini həmin ərazidə pusqaya salaraq avtomat silahlardan atəş açmaqla qətlə yetiriblər. Eyni zamanda Madat Babayan fevralın 26-sında azərbaycanlıların meyitlərini yığdıqları zaman Vamik Petrosyan, Şirin Şirinyan və digər dəstə üzvləri tərəfindən meyitlər üzərində təhqirici hərəkətlərin törədilməsini, bundan başqa 100-dən çox mülki Xocalı sakininin əsir düşdüyünü müşahidə edib. Madat Babayan fevralın 26-sında Xocalıda olan erməni silahları ilə birlikdə şəhərdə azərbaycanlılara məxsus olan əmlakların talan edilməsi və törədilən kütləvi insan qırğını faktlarının gizlədilməsini təmin etmək üçün Xankəndi istiqamətində Xocalı-Bağlıca Xankəndi yol ayrıcında silahlı post qurduqlarını, 3 gün sonra isə bu postda xidmət apardığı vaxt Xocalıda qətlə yetirilən azərbaycanlıların meyitlərinin 3 yük avtomobilində gətirildiyini, həmin postdan təxminən 400 metr məsafədə Qarqar çayının sol sahilində qazılan əraziyə tökülərək kütləvi bastırıldığını qeyd edib. Bundan başqa 1992-ci ilin fevral-mart aylarında Xocalıda törədilən talanlar barədə məlumat verib. Madat Babayan mülki əhaliyə qarşı cinayət əməllərinin törədildiyi yerləri əyani şəkildə göstərib. Buna əlavə Babayan əsir götürülmüş və qanunsuz olaraq Qozlu Körpü kənd məktəbində saxlanılmış, amansız rəftar görmüş və işgəncələr nəticəsində ölmüş azərbaycanlıların meyitlərini Qozlu Körpü kəndində şəxsən dəfn etdiyi yerləri də göstərib.
saxlanılanlardan ilki olan Vaqif Xaçaturyanın məhkəməsi isə davam edir. Xaçaturyan 6-cı dəfə hakim qarşısına çıxarılıb. Bu dəfə də məhkəmə prosesində meşəli hadisələrində öz doğmalarını itirmiş kənd sakinləri və hadisə şahidləri zərər çəkmiş qismində ifadə verdilər. Bəli, iki güllə yara salmışım mən. Bir qılçımdan almışam, bir də onları izləyəndə ki, gördüm hardan atırlar, nə tər atırlar, atdığı bir də çiğnimdən dəyib, buradan gəlib dəyib. Bel nahiyemden de çıkıyor. Sizin münasibetlerinizde şahsi gerezli, düşmesi olur ki olan? Yok, hiç vakti erdiğin benim kardeşim olur. Kahtiyen benim kardeşim olur. Benim kardeşim olur. Onların kimlik yanaşmıyor. Ben onların çok harcımıyım. Bütün hamısını, cemaatin üzüle, hamısı dediğine göre sen orada batçı olmuşsan. Elə deməsən. Xaçaturyan orada o işin batçısı olur. İştirak edib həmişə. O işdə, o təşkilatçılıqda birinci növbədə bu kişi orada batçılıq eləyib həmişə. Çünki mənim daylarım, nənəm, Allah rəhmət eləsin bütün ölənlərə, orada vəfat eləyib, başından güllə yara salıb. Bu həmən bax, bunların elətdiyi, türətdiyi cinayətlər, bax, belə başında bunlardır. Vaqif Xaçaturyanın növbəti məhkəmə prosesi noyabrın 6-sına təyin edilib. İsrail-Həmas müharibəsi bu həftə də davam etdi və görünən odur ki, hələ çox davam edəcək. Bu həftə nələr yaşandı? Xülasəyə nəzər salaq. Oktyabrın 7-sində başlayan İsrail-Həmas müharibəsi ötən ayın sonlarında İsrail ordusunun Qəzza şəhərinin silahlılardan təmizlənməsi məqsədilə quru əməliyyatına başladıqdan bəri Əl-Əhli xəstəxanasına indirilən zərbələrdən sonra ötən həftə bölgədə baş verən hadisələr daha çox qanlı olması ilə yaddaşlarda qaldı. Quru əməliyyatlarını genişləndirən İsrail müdafiə ordusu oktyabrın 30-sunda Qəzza zolağına əlavə qüvvələr yeritməklə yanaşı Həmasın mövqelərinə havadan da zərbələr endirməyə davam etdi. İsrail tanklarının Səlahəddin yolunda yerləşdiyi və ərazini faktiki olaraq iki zonaya bölmək cəhdləri barədə xəbərlər yayıldı. Başnazir Benyamin Netanyahu da quru əməliyyatlarında İsrail ordusunun Qəzza şəhəri istiqamətində metodik olaraq irəlilədiyini bildirdi. Davam edən gərginliyin fonunda beynəlxalq təzyiqlərə baxmayaraq İsrailin başnaziri Benyamin Netanyahu ölkəsinin Qəzza zolağında atəşkəslə razılaşmayacağını dedi. Netanyahu qeyd etdi ki, İsrail bu müharibəyə başlamadı, amma qalib gələcək. Birləşmiş Ştatlar Pearl Harbor'un bombalanmasından və ya 11 sentyabr terror aktından sonra atəşkəsə razı olmadığı kimi, İsrail də oktyabrın 7-sindəki dəhşətli hücumlardan sonra Həmasa qarşı hərbi əməliyyatların dayandırılmasına razı olmayacaq. Netanyahu'nun sözlərinə görə atəşkəs çağırışları İsrailin Həmasa, terrora və barbarlığa təslim olmasına çağırışlardı. Oktyabrın 31-də isə İsrail hərbi hava qüvvələrinə məxsus qırıcılar Cəbəliyə qaçqın düşərgəsinə hava zərbələri indirdi. Hadisə ilə bağlı İsrail müdafiə ordusunun sözcüsü Daniel Hagari açıqlamasında bildirdi ki, hücumun hədəfi Həmasın komandirlərindən biri olan İbrahim Biari və silahlıların yeraltı tunelləri olub. Qəzanın Səhiyyə Nazirliyinin məlumatına görə İsrail ordusunun Cəbəliyə qaçqın düşərgəsinə hücumu zamanı əksəriyyəti qadın və uşaqlar olmaqla 50-dən çox adam həlak oldu. Noyabrın 1-də İsrail ordusu Qəzza zolağındakı Cəbəliyə qaçqın düşərgəsinə və ətraf ərazilərə növbəti dəfə havadan zərbələr endirdi. İsrail müdafiə ordusunun mətbuat xidməti isə İsrail hərbçilərinin Həmasın müdafiə xəttinin yardığını, qruplaşmanın yeraltı infrastrukturunun bir hissəsinin məhv edildiyini və daha bir komandirinin öldürüldüyünü bildirdi. Həmas isə Qəzzada davam edən quru əməliyyatında İsrail ordusunun Cəbəliyəyə endirdiyi iki zərbə nəticəsində 195 nəfərin həlak olduğunu açıqladı. BMT-nin İnsan Haqları üzrə Ali Komissarlığı İsrail Müdafiə Qüvvələrinin Qəzza zolağındakı Cəbəliyəyə endirdiyi zərbələrin müharibə cinayəti sayıla biləcəyi ilə bağlı qurumun X sosial şəbəkəsində bəyanat yaydı. Həmin gündə Qəzza Misir sərhədindəki Rəfah keçid məntəqəsindən qida, su və dərman vasitələri ilə yüklü 61 ədəd humanitar yardım daşıyan yük maşını Qəzzaya daxil oldu. Noyabrın 2-sində axşam Hizbullah silahlıları Livan ərazisindən İsrailin şimalında yerləşən yaşayış məntəqəsinə onlarla raket zərbəsi endirdi. İsrail ərazisinin atəşə tutulmasına cavab olaraq ölkənin müdafiə qüvvələri Livanın cənubundakı Hizbullah hərəkatının mövqelərinə havadan zərbələr endirdi. Qəzza şəhərində quru əməliyyatlarını fasiləsiz davam etdirən İsrail ordusu noyabrın 3-də Həmasın postlarına, qərargah və atış məntəqələrinə zərbələr endirildiyini və səhər saatlarında İsrailin daha 4 hərbiçisinin öldüyünü açıqladı. İsrail ordusunun sözcüsü Daniel Hagari bildirdi ki, İsrail ordusu qarşıya qoyulan məqsədə çatana dək quru əməliyyatları davam edəcək. Atəşkəs məsələsi indi gündəlikdə belə deyil. İsrail müdafiə qüvvələri hazırda müharibə vəziyyətindədir və o Həmasın məhv etmək üçün müharibə aparır.
Bənzər açıqlama ilə çıxış edən baş nazir Benyamin Netanyahu da bildirdi ki, İsrail müdafiə ordusu Qəzzada artıq döyüşün pik nöqtəsinə çatıb. Həmasın hərbi qanadı olan Əl-Qəssam briqadalarının nümayəndəsi isə şəhər uğrunda gedən döyüşlər İsrail üçün lənət olacağını bəyan etdi. Fələstin Qızıl Aypara cəmiyyətinin yaydığı məlumatda Qəzza şəhərində ikinci ən böyük tibb müəssisəsi olan Əl-Qüds xəstəxanasının atəşə tutulduğunu və hava hücumu nəticəsində 20-dən çox insanın yaralandığı bildirildi. BMT-nin qaçqınlar üzrə agentliyi isə Qəzza zolağında sığınacaq kimi istifadə edilən 4 BMT məktəbinin bombardıman edildiyini və hücum nəticəsində azı 20 nəfərin öldüyünü açıqladı. Bu arada noyabrın 3-də ABŞ dövlət katibi Antony Blinken də Təl-Əvivə səfər etdi. O, İsrail rəhbərliyi ilə Fələstin anklavının mülki əhalisini qorumaq üçün atılması lazım olan addımları müzakirə etmək niyyətində olduğunu dedi. Ötən gün İsrail Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Herzi Helavi Qəzza şəhərində aviasiya və artilleri bölmələrinin də dəstəyi ilə keçirilən əməliyyatda ölkənin quru qoşunlarının sıx məskunlaşmış mürəkkəb ərazidə döyüşləri davam etdirdiyini açıqladı. Həmas isə bildirdi ki, İsrail ordusu bir gün əvvəl təcili yardım maşınını atəşə tutub. Qəzzanın Səhiyyə Nazirliyi hücumun Qızılaypara cəmiyyətinin maşın karvanına edildiyini, ən azı 15 nəfərin öldüyünü və onlarla insanın yaralandığını qeyd etdi. İsrail ordusunun mətbuat xidməti də Qəzzanın şimalında təcili yardım maşınının vurulduğunu təsdiqlədi. İsrail tərəfi avtomobilin Həmas silahlıları tərəfindən istifadə olunduğunu iddia edir. Hadisə ilə bağlı bəyanat yayan BMT-nin baş katibi Antonio Guterres hücumdan dəhşətə gəldiyini bildirib. Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Tedros Ghebreyesus isə hücumu pislədiyini deyib. İsrail ordusu isə bir daha Qəzzanın şimalının hərbi əməliyyat zonası olduğunu xatırladı və mülki əhalinin sektorun cənubuna təxliyəsi üçün dəfələrlə çağırış edildiyini bildirib. Həmas isə İsrail ordusunun Qəzzada keçirdiyi quru əməliyyatlarına və Livanın cənubundakı atış məntəqələrinin vurmasına baxmayaraq İsrailə raket zərbələri endirməyə davam edir. Bütün geniş miqyaslı müharibələrdə olduğu kimi İsrail Həmas müharibəsinin də dünya iqtisadiyyatına təsiri hiss edilməyə başlayıb. Artıq Dünya Bankı neftin bahalaşma ehtimalı ilə bağlı xəbərdarlıq da edib. Nəzərə alsaq ki, dünya bazarında neftin qiymətini formalaşdıran təkcə iqtisadi faktorlar deyil, beynəlxalq aləmdə baş verən siyasi proseslər, təhdidlər də neft qiymətlərinin formalaşmasında ciddi rol oynayır. Bəs neftin bahalaşması Azərbaycana nə vəd edir? Müharibənin karbon hidrogen yataqları ilə zəngin olan bir bölgədə Ərəbistan yarımadası yaxınlığında baş verməsi neftin eləcə də qazın qiymətinin artmasına səbəb olur. Dünyada yenidən inflyasiya artır, dünya iqtisadiyyatının böyüməsini zəiflədir və resesiya təhlükəsi yaradır. Müharibənin uzun müddət davam etməsi və kənar ölkələrin münaqişəyə müdaxilə ehtimalları neftin qiymətinin 150 dolları keçəcəyi proqnozlarını doğrultmağa başlayıb. Neft qiymətinin 150, hətta 200-ə qədər qalxma ehtimalı var. Üçüncü ölkənin, ələxsus da bunun Səudiyyə Ərəbistanı, ABŞ və yaxud da İran olması fonunda neft qiymətlərinin 150-yə qalxma ehtimalı vardır. İqtisadçılar deyir ki, səbəbin necə olmasından asılı olmayaraq, neftin qiymətinin qalxması ölkəmiz üçün müsbət hal kimi dəyərləndirilməlidir. Çünki neft qiymətinin artımı ölkəyə daxil olan valyutanı artıracaq. Neftin qalxacağı təqdirdə ölkəyə gətirəcəyi əlavə valyuta ehtiyatlarından yaranan iqtisadi dividentlər, mən hesab edirəm ki, ikincinin səmərəsi daha yuxarıdır. Yəni, neftin qiymətinin qalxmasından ölkənin itirəcəyindən qazanacaqları bir mənalı olaraq çoxdur. Bu baxımdan ölkə iqtisadiyyatından hərəkət verici qüvvəsi olan neft faktoru qeyri neft sektorunda da canlanmanı belə deyək, şərtləndirən əsas amillərdən biri kimi düşünürəm ki, ciddi faydalarını belə deyə ortaya qoymuş olacaq. Bu həftəlik bu qədər. Gələn həftə yenidən burada olacağam. Özünüzə yaxşı baxın. Eşq olsun Azərbaycan xalqına, Qarabağ, Azərbaycan.